Havasını göre değiştirebilirsiniz. Görev eşitebilirsin yani. Verdim anne. Yaxşı, tamam et, yox, yox. Demek ben size hatırlıyorsam geçen defa demiştim ki dersler yanvarın 15'ine kadar uzatılacak. Ve buna göre de yani hesapladık ki eğer ancak muhazireler kesilse yanvarın 15'ine kadar satmayacak. Ona göre dekanlıktan gösteriş verilib ki seminarlar da kesilsin arada. Ve bu haftanın 4. günü mesela o günlerden biri olacak. Yani seminar kesileceğiz. Ya bugün keseceğimiz mevzuya ya indi deyəcəm konkret ki hansı mevzuya hazırlaşın. Yani seminar olacak 4. gün. Burada bu dərsdə iştirak eləməyəcək yoldaşlarınıza çatdırın ki bu fikri sonra kimsə deməsin ki məlumat əldə edə bilmədik, eşidə bilmədik. Yəni qoy hər kəs bilsin bu məlumatı. Qrupda da çalışacağım yazın.
Annem zahmet olmasa bence en yalnız. Encüm ben niye bezen geleyim. Bir saniye. Benim bana gayet yazdı. Yok kardeşim yazmamış. Bu online jurnaldan ise problem var açılmır. Gəlin onda mühazirəyə başlayaq. Bu aslanda davamiyyəti yoxlayarıq. Sen düzeldi. Aydın. Sabine. Nurlan. Bayramı. Burada. Sabine burada mendim. Sesinizi eşitmedim. Bağışlayın. Üstem Bayramı. Burada. Kübra. Kübra. Buradayım Meryem. Eylül. Burada. Ali Efe'li. Mikail. İmanov Ali. Fidan İsmailova. Burada. Abdülhafiz. Burada. Amir. Burada. Zaman. Burada. Erli Fidan. Burada. Aynur. Aynur. Evet. Günay Mehmetoğlu. Burada. Salam Ali, benim adım Geydar Aziz. Adınız nedir? Ali Bali. Ali Bali. Nazirin Nurayazade. Burada. Mirzeli. Burada Ali. Aydan. Burada. Rüstem Orba Nazirin. Burada. Amil. Burada da burada. Hayır. Burada. Genç. Burada. Demek ki kalp yazdıklarımı bir de okuyayım. Bir de kimse koştular.
İmanov Ali, Mikhail Aydın. Demək ki, salaq bugünkü mövzumuza, bugünkü dərsimizə çox qısa bir dərsi insanların ictimai tarixi birlik formaları adlanır. Qeyd etmək lazımdır ki, ümumiyyətlə, cəmiyyətin, əgər xatırlayırsa, biz dərslərimizdən birində cəmiyyətin vacib ünsürləri, struktur elementləri haqqında danışmışdıq və bugünkü dərsimizə də giriş kimi qeyd etmək lazımdır ki, bəli, həqiqətən də cəmiyyətdə bir çox böyük insan qrupları var ki, bu qruplar öz daşıdıqları əlamətlərə görə, öz xüsusiyyətlərinə görə cəmiyyətin əsasını təşkil edirlər və bu qrupların həm yaranması, həm də ki, fəaliyyətinin xüsusiyyətləri həm fəlsəfə tərəfindən, həm də digər bir çox ictimai elmlər tərəfindən, yəni cəmiyyətə öyrənən elmlər tərəfindən araşdırılır, tədqiq olunur. Bu elmlərə hansı elmlərə aiddir? Tarix ilk növbədə, tarixin qolu kimi etnografiya, antropologiya, yəni insan öyrənən bir elm kimi, sosiologiya və digər elmlər var ki, bu elmlər cəmiyyətin əsasını təşkil edən insan qruplarını öyrənməklə məşğuldurlar və etnos adını daşıyan insan qrupları irqi əlamətlərinə görə, cinsi, sosial-iqtisadi əlamətlərinə görə, mənəvi əlamətlərinə görə, dini əlamətlərinə görə, dil birliyi məsələlərinə görə və bir çox digər əlamətlərinə görə bir-birlərindən fərqlənə bilirlər və məhz bu fərqli əlamətlər üzrə formalaşırlar. Və həmin bu etnos adlandırdığımız qrupu, cəmiyyətin bu tərkib hissəsini öyrənən bir çox mütəfəqlər, bəşər tarixində ki, bunlara ən qədim dövrdən etibarən başlasaq, Aristotel və Aristotel göstərə bilərik ki, ümumi şəkildə öyrənib. Daha sonra isə bəşəriyyətin sonrakı inkişaf tarixində İbn Xaldun, Theodor Weiss, Bachofen, Gobineau, Voltmann, Friedrich Russell, Ludwig Gumilyov, Lev Gumilyov kimi adamları göstərə bilərik ki, bu adamlar Friedrich Engels, bu kimi adamlar problemi, tarixdə etnos problemini bu və digər dərəcədə öyrənməyə zəhk göstəriblər və bu problemin müxtəlif tərəflərini, iqtisadi tərəfini, tarixi tərəfini, mənəvi tərəfini, bəzi alimlər dil tərəfini göstərməyə sarıblar, yəni filologiyanın, insanların danışıqları, dilini, onların dünyaya görüşən təsirini əsaslandırmağa zəhk göstəriblər, digərləri metodoloji cəhətlərinə geniş diqqət ayırıblar. Bəzi alimlər, misal üçün, Charles de Montesquieu tipli alimlər var ki, onlar filosoflar daha doğrusu hesab edirlər ki, insanların yaşadıqları coğrafi regionlar və iqlim insanların şuuruna təsir göstərən, onları formalaşdıran əsas amil kimi fərqləndirilə bilər və etnosların tarixi inkişaf xüsusiyyətlərini öyrənən birbaşa elm kimi məhz etnografiyanın və yaxud da etnografiyaya bəzi mənbələrdə etnologiya deyilər. Necə ki, misal üçün, Azərbaycan dilində kulturologiya elmi də var, mədəniyyətşünaslıq elmi də var. Yəni, eyni elmdir, amma bəzi alimlər öz kitablarına da kulturologiya qoyur, bəziləri mədəniyyətşünaslıq qoyur. Halbuki, mahiyyət etibarilə eyni şeydir. Yəni, bu cür məsələləri tənzimlənə bilmirsə, bu əlbəttə dildə mövzu olan qeyri-müəyyənliyin nəticəsi kimi qiymətləndirilə bilər və eyni şeyi biz məhz etnografiya ilə də rastlaşa bilirik ki, etnografiya, etnologiya kimi terminlər istifadə edilir və cəmiyyətin ümumiyyətlə sosial strukturunu, məişətini, həyat tərzini, mədəni həyatını, sosial-siyasi xüsusiyyətlərini, bütün bunlar belə deyək, insanların müxtəlif tarixi birlik formaları tərəfindən müəyyən edildiyi üçün etnosun mahiyyəti, etnosun özünü ifadə etmə forması, inkişaf forması, yəni bütün bunların öyrənilməsi sosial fəlsəfə üçün çox vacib məqamları təşkil edir və xüsusən də 19-20-ci əsrlərdə bir çox rus filosofları bu məqamlara çox böyük diqqət ayırıblar. Bu filosofların bir hissəsinin adlarını sadarsaq, burada misal üçün Bromley'in adını fərqləndirə bilərik, Bruk'un adını fərqləndirə bilərik, Çeboksarov, Kazlov, Kulisenko kimi və bir qədər əvvəl adını fərqləndirdiyimiz Dev Gumilyov fərqləndirə bilər ki, bu filosoflar, bu tədqiqatçılar, yəni onlara tək filosof demək o qədər də düzgün deyil, yəni bu tədqiqatçılar və bir sıra digər müəlliflər cəhd göstərirdilər ki, insanların etnik birlik formalarının mahiyyətini, təsnifatını
ifadə edən müxtəlif konsepsiyaları formalaşdırsınlar və bu filosoflar, bu tədqiqatçılar bir qayda olaraq göstərirlər ki, etnik və yaxud da ki, digər növ tarixi birliklər müəyyən əlamətlərinə görə birləşən insan qrupları kimi xarakterizə oluna bilər və tarixin inkişafında, gedişatında etnik proseslərdə bir sıra mürəkkəb dəyişikliklər baş verir və bütün bu proseslərin də öyrənilməsi çox çətin olduğuna görə etnosların tətnifatı məsələsi də bir neçə istiqamət üzrə aparılır və bu istiqamətlər xüsusən iki əsas istiqamət üzrə fərqləndirilir ki, bunların birincisi tarixi mərhələlər nəzəriyyəsidir. Buna sosiologiyada diaxron yanaşmada deyirlər. Digəri isə sinxron yanaşmadır. Yəni, diaxron-sinxron yanaşma belə ayətən adlandırırlar. 20-30-cu illərdə, yəni ötən əsrin 20-30-cu illərində daha çox öyrənilən anlayışlar tayfa, millət kimi anlayışlardır. Və 1940-cı illərin sonlarında isə Sovet İctimai Elmində tarixi birlikləri, müxtəlif tarixi birlikləri ictimai-iqtisadi formasiya hədlərində öyrənməyə başladılar. Və xüsusən iftizayizma quruluşu, İbtizma quruluşu üçün tarix, tayfa anlayışı xarakterik bir quruluş kimi, bir forma kimi bir fərqləndirildi. Qullarlıq və feodal dövrlər üçün xalq anlayışı, kapitalist və sosialist formasiyaları üçün isə millət anlayışının xas olduğu nəzəriyyəsi irəli sürüldü. Və qeyd eləmək lazımdır ki, bu azərbaycanlı hər bir etnik birliyin öz xüsusiyyətləri var. Yəni, qəbilədə əsas olan qan qohumluğudur. Xalqı birləşdirən əsas məsələ ərazi ümumiliyidir. Millətdə isə iqtisadi və siyasi əlaqələrin inkişafı başlı əlamətlər hesab olunur. Yəni bu səbəbdən də biz əslində tez-tez xalq anlayışını istifadə edirik Azərbaycan cəmiyyətinə nəzərən. Əslində bu o qədər də düzgün deyil. Yəni biz Azərbaycan cəmiyyətindən bəhs edəndə bir qayda olaraq məhz millət anlayışından istifadə etməliyik. Çünki millət anlayışı mahiyyət etibarilə kapitalist cəmiyyətində yaşayan etnik birliyi ifadə etdiyinə görə onun üçün spesifik səhətdə onun demək millət olaraq xarakteriz edilməsi. Çünki xalq yalnız müəyyən ərazi birliyinə malik olan insanları ifadə edən anlayış kimi nəzərdən keçirilir. Və baxımdan da əlbəttə bu anlayış 21-ci əsrdə yaşayan hər hansısa bir ərazi mövcud olan ictimai birlik formasına qarşı istifadə edilməsi o qədər də düzgün anlayış kimi xarakterizə edilmir və bu baxımdan biz qeyd edə bilərik ki, marksist konsepsiyada əgər yəni bu sovet dövrlərində əsasında formalaşdırdığı bu quruluşa marksizm quruluşuna nəzərən qəbilə, tayfa, xalq, millət kimi anlayışlar, bütün bu anlayışlar bir-birindən fərqlənir və onların əgər fərqlərini daha geniş şəkildə analiz edirsək qeyd edə bilərik ki, qəbilə quruluşu hesab edilir ki, qan qohumluğu əsasında və müəyyən təsərrüfat əlaqələri ilə fərqləndirilir ki, yəni ümumi mənafi, burada ümumi mənafi var tayfada və qəbilədə də tayfada da və bu ümumi mənafi müdafiə xarakteri daşıyır və eyni zamanda təbiətin kör-köranə qüvvələrinə qarşı məğlub olmamaq üçün insanların birlikdə müəyyən birliklər yaratmasını ifadə edir. Qəbilənin əsasını istehsal vasitələrinə kollektiv sahiblik və bunlardan kollektiv istifadə olunması təşkil edir. Yəni, qəbilədə əmək alətləri, ov alətləri, bütün bunlar qəbilənin bütün üzvlərinə aid idi, tayfada da həmçinin. Və qəbiləyə bütün yaşlı kişi və qadınların daxil olduğu şura başçılığı edirdi. Şura da öz rəhbərlərini, axsaqqalları, abisələri, sərkərdələri seçirdi və dəyişdirirdi. Və qəbilənin inkişaf etməyə başladığı ilk mərhələdə qəbiləyə mənsubiyyət ana xətt üzrə müəyyən edilirdi. Yəni, matriarkat mövzudur. Daha sonra isə kişi əməyi üstün yer tutanda, xüsusən də matriarkatın yerini patriarkat tutdu. Yəni, ilk növbədə əkinçiliyin yayılması, torpağın şumlanması, bütün bunlar yəni matriarkatın sonlanmasını sürətləndirdi, patriarkatı yaratdı, atıq xaqanlığını yaratdı və artıq qəbiləyə mənsubiyyət ata xətti üzrə müəyyən edilməyə başlayırdı. Ata ailə mülkiyyətini verən, irsən verən bir şəxsə çevrildi, yəni buna qədər
artıq buna qədər, yəni irsən mülkiyyətin verilməsi yox idi. Buna qədər şəxsin özümü ilə onun malik olduğu hər şeyi kollektiv təsərrüfata keçirdi və qəbilə başları müəyyənləşdirdilər ki, o onların taleyi necə olsa və bununla da artıq mülkiyyət kollektiv mülkiyyətdən qəbilə mülkiyyətinə tədricən ayrılırdı və bir neçə qəbilə tayfa onunla birləşirdi və tayfalar təkcə qohumluğa görə yox, həm də artıq deyil ərazi birliyinə görə də fərqlənməyə başladılar və qəbilə və tayfa belə deyək ibtidai quruluşlar mövcud olmuş və cəmiyyətin inkişafında çox böyük rol oynamışlar. Xüsusən də biz deyə bilərik ki, insanlar bütün yer üzünə səpilmiş bəşəriyyətin maddi mənəvi həyatında ilk başlanışları qoymuşlar. Yəni məhz qəbilə və tayfa öz əsasları ilə belə deyək ilk birlik formalarını ifadə edirdilər. İstehsalın inkişafı sinfi cəmiyyətin və dövlətlərin meydana gəlməsinə əlaqədar olaraq artıq qan qohumluğu pozulmağa başlayır və qan qohumluğuna əsaslanan əlaqələr artıq əsas əlaqə formasını ifadə edəmirlər və bütün bunlarla da birlikdə qəbilə quruluşu tədricən qalıq formasını almaqla yalnız çox ara sıra yerlərdə qalmağa başlayır, xüsusən yəni bu dövlətlərin yaranmadığı Afrika ölkələrində, Okeaniya ölkələrində, Latin Amerikası ölkələrində, yəni hava ki dövlət hələ yaranmayıb, həmin ölkələrdə müəyyən qədər uzun müddət qalır qəbilə quruluşu. Lakin dünyanın yəni bir çox yerlərində, aparıcı yerlərində artıq yəni belə deyək, bu quruluş sona çatır. Xalq anlayışının formalaşması isə yəni insanların bir tarixi birlik forması kimi xalq ən çox quldarlıq və feodalizm cəmiyyətləri üçün tipik olan bir anlayışdır və qəbilədən fərqli olaraq xalqda qan qohumluğu əlaqələri heç də önəm kəsb eləmir. Burada hər şeydən əvvəl ərazi birliyi, habelə dil və mədəniyyət birliyi önəmli amil rolunu oynayır. Xalqlar başçısı olaraq qohum tayfaların birləşməsi və eyni zamanda qohum tayfaların bir ərazidə toplanması nəticəsində yaranır. Xalq üçün səciyyəvi olan əsas birlik insanların ərazisi, dili, mədəniyyəti birliyidir və müəyyən maddi əsas da vardır burada. Bu da ictimai əmək bölgüsünün çox zəif olduğu natural təsərrüfatı ifadə edirdi. Əsasən də əkinçilik təsərrüfatından ibarət idi orta əsrlərdə insanların natural təsərrüfat nə idi bilirsiniz? Natural təsərrüfat feodalizm dövründə. Natural təsərrüfat odur ki, burada insanlar nəyisə əldə eləmək üçün yəni mübadilə prosesində puldan istifadə eləmirlər. Kimsə misal üçün istehsal edib pomidorları gətirir bazara, kimsə onun əvəzində kartof çıxarır, kimsə qoyun çıxarır, kimsə qaz çıxarır və kimə nə lazımsa yaxınlaşır həmin insana çəkisinə uyğun olaraq, dəyərinə uyğun olaraq müəyyənləşdirir və misal üçün pomidor çıxarana kartof lazımdır elə, əvəzində misal üçün lazımdır soğan, gedir soğan satanı tapır və təklif verir ki, məndə pomidor var, lazımdır mı sənə? O da deyir, yox, lazım deyil və yaxud da ki, filan qədər lazımdır, bu qədər mübadilə edirlər. Və xalq üçün dediyimiz kimi, yəni feodalizm şəraitində bu xalqlar bir qaydalar, bu natural təsərrüfatın istehsal olduğu dövrlərdə xüsusən spesifikdir, çünki burada insanlar məcbur deyildilər ki, müəyyən ərazini qoyub köçsünlər digər ərazilərə, təhkimlik qaydası da var idi və qullarlıq cəmiyyətində bir sıra ölkələrdə, feodalizm cəmiyyətində isə meydana gələn xalqlar, yəni bir qayda olaraq kapitalizmdə və sosializmdə də qalıblar. Yəni hətta kapitalizm quruluşunda belə bəzi yerlərdə xalq quruluşu qalır, millət quruluşuna çevrilə bilməyibdi və spesifik kapitalist əlamətləri almır, yəni hələ ki bəzi xalqlar, yəni tam olaraq bu unsurları mənimsəyə bilmir və millət haqqında danışsaq isə bu kapitalizmin inkişaf eləməsi ilə feodalizm cəmiyyətinə xas olan həmin o dağınıqlıq tədricən ləğv olunur və vahid bazar yaranır. Bunun da nəticəsində xalqlar millətlərə çevrilir. Bu barədə xüsusilə geniş şəkildə Lenin öz əsərlərində yazırdı ki, millətlərin ictimai inkişafı burjua dövrünün labüd məhsuludur və labüd formasıdır. Xalq kimi millət də ərazi, dil və mədəniyyət birliyinə malikdir, bu kimi əlamətləri var. Amma xalqdan əsas fərqi ondan ibarətdir ki, burada
faal iqtisadi bir gerçəklik var ki, bu gerçəklik ətrafında həmin ərazidə, müəyyən əraziyə yaşayan bütün insanlar birləşir. Yəni millətdə millət ümumiyyətlə insanların sabit birliyidir. Həm də ona sabitliyi böyük iqtisadi amillər verir. Məsələn, Kiyev Rus dövlətinə xatırlasaq, burada Slavyan tayfaları vahid dildə və vahid ümumi ərazidə olan bir xalq təşkil edirdi. Amma onlar hələ millət deyildilər və onların arasında milli əlaqələr Rusiya tarixinin yalnız yeni dövründə yaranır və bu əlaqələr də iqtisadi şərtlərlə bağlıdır və buna görə də onlar artıq xalq olmaqdan çıxırlar, millət kimi təsdiqlərini tapırlar və həyat birliyinin əsas əlaməti kimi məhz iqtisadi sabitlik rol oynamağa başlayır. Millətləri irqlərlə qatışdırmaq lazım deyil. Bəzən olur ki, müxtəlif ədəbiyyatlarda, sosioloji ədəbiyyatlarında irq və millət anlayışları, etnos anlayışları yeniləşdirilir və belə deyək, irqi fərqlər bəzi bioloji amillərlə, yəni dərinin rəngi ilə, gözün kəsiyi ilə əlaqəlidir və digər növ əlamətlərlə bağlıdır və bu əlamətlərə görə insanların zahiri fərqlənir. Amma bu əlamətlər insanların iqtisadi həyat şərtlərinə heç bir formada təsir göstərmir. Və bir çox burjua ideoloqları və yaxud da ki, başqa bu və ya başqa xalqın iqtisadi, siyasi, mədəni səviyyəsini cəmiyyətdə bu və ya başqa adam mövqeyinlə irqi əlamətlərinə izah etməyə çalışırlar. Yəni, qeyd edirlər ki, misal üçün, ağ irqin üstünlükləri daha çoxdur, onun beyni daha yaxşı işləyir, güya təbiət özü rəngli irqlər üzərində və müəyyən əməliyyatlar aparır, hakim irqlər formalaşdırır. Bundan nəticəsində bəzi irqlər ümumiyyətlə qul ola bilər ancaq. Amma tarixin təcrübəsi sübut edir ki, elmi məlumatlar da göstərir ki, yəni əlbəttə ki, insanların hansısa irqə malik olması və yəni hansısa irqin təmsilçisi olmaqları heç də təyin edici amil deyil. Yəni ağ irqə mənsub olmayan bəzi adamların əlbəttə ki, gəldiyinə gəldikdə isə bu heç də təsadüfi deyil. Çünki uzun əsrlər boyunca, misal üçün, Afrika insanları ancaq qul kimi istifadə olunub ağ irq tərəfindən. Amerikada, Avropada qul kimi istifadə olunub onlardan, onlar təhsildən məhrum oldular və yalnız son əsrlərində demək olar ki, bu bərabərsin aradan qalxma istiqamətində müəyyən addımlar aparılır. Buna görə də yəni təsadüfi deyil ki, bu normaldır. Hətta yəni, bugün əgər sənayenin inkişaf hədinə baxsaq, görə bilərik ki, aydın şəkildə misal üçün, Asiya ölkələrinin sənayesi, Asiya nəhəngləri, Singapur, Malaziya, Tayland və bu kimi ölkələrdə, xüsusən Çində, Yaponiyada, Koreyada, Cənubi Koreyada, yəni sənaye bir çox Avropa ölkəsini artıq qabaqlayır. Məyə bu anlama gəlirmi ki, sarı irqin, yəni Asiyada yaşayan xalqların əsasını təşkil edən irqin nümayəndələri, misal üçün, ağ irqdən daha ağırlıdır və yaxud da ki, qara irq daha axmaqdır. Yəni, əlbəttə ki, bütün bunlar irqçilikdən başqa heç bir maddə əsası olmayan, elmi əsası olmayan fikirlərdir. Və qeyd eləmək lazımdır ki, 1964-cü ildə Rus tədqiqatçısı Tokarev apardığı tədqiqat zamanı belə bir nəticəyə gəlir ki, qullarlıq formasiyasının özünə məxsus bir etnik forması var. Bu da demos ideyasıdır və onun Tokarevin yaşadığı dövrdə bu ideyanı çox az adam bəyəndi. 1960-cı illərin ortalarına etibarən millət anlayışı ətrafında çox geniş diskussiyalar aparıldı, amma bir nəticə alınmadı. Sonralar isə etnik bir anlayış ətrafında disputlar keçirməyə başladı və Çeboksarov, misal üçün, Rus tədqiqatçısı, başqa bir Rus tədqiqatçısı göstərdi ki, iftaizma formasiyasının əsas etnik birlik forması hətta təkcə tayfalar yox, tayfaların ittifakları olubdur. Yəni, artıq iftaizma quruluşunun müəyyən bir mərhələsindən sonra insanlar başa düşüblər ki, tək tayfalar halında böyük tayfalarla mübarizə aparmaq mümkün deyil. Ona görə yaxın ərazidə yerləşən tayfalar birləşib tayfa ittifaqları yaradıblar. Bronli isə etnos və etnosial orqanizm anlayışlarını fərqləndirməyi təklif edirdi. O qeyd edirdi ki, bu etnososial orqanizm anlayışı dövlət üçün spesifikdir və 70-ci illərdə həmin o Bronli etnik birliklərin yeni təsnifatını müzakirəyə təqdim edir və qeyd edir ki, etnikos və etnososial orqanizmlərinə yanaşı, həmsinin etnik iyerarxiya, yəni yuxarıdan aşağıya doğru müəyyən bir pilləvari quruluşun olması anlayışlarını da təklif edir və qeyd edir ki,
bir sıra anlayışlar var ki, onları öyrənmədən, onları araşdırmadan biz indiyə qədər insanların hansı birlik formalarında yaşadıqlarına dair obyektiv məlumat əldə edə bilmərik. Burada demək ki, üç əsas anlayışı daxil edirdi. Bunlardan birincisi əsas etnik bölmələr və yaxud da ki, etnoslar anlayışıdır. Və bu anlayış, yəni bu etnos anlayışı daha intensiv, daha güclü, daha çox olan etnik keyfiyyətlərə malik insanların məcmusunu ifadə edir. İkinci anlayışlar kimi o elementar etnik vahidlər və yaxud da ki, mikroetnik vahidləri təklif edir ki, bu da ən xırda etnik bölmələri, yəni artıq bölmə həddinə yaxınlaşmış müxtəlif birlikləri ifadə edir. Yəni burada birinci halda etnoslarda birləşmədən gedir söhbət. Yəni bir qayda olaraq etnoslar çoxlu sayda müxtəlif qəbilələrin, tayfaların birləşməsi nəticəsində yaranırdı. Amma bu elementar etnik vahidlər isə əksinə bölünmə həddinə yaxınlaşma ilə, xırda etnik bölmələrlə ifadə olunur. Misal üçün Azərbaycan tarixinə nəzər salsaq, bu gün Azərbaycanda 90-dan çox etnos var. Və bu etnosların bəziləri birləşmə nəticəsində formalaşıb. Misal üçün Azərbaycan türkləri, yəni müxtəlif ərazilərdə yaşayan türk mənşəli müxtəlif qəbilələr və tayfalar bura köçdükdən sonra, yəni bildiyiniz kimi türklər yəni bu tarixi region deyil bura türklər üçün. Türkiyə ərazisində də, Azərbaycan ərazisində də türklər Asiya çöllərindən köçüb gəldilər və bu ərazilərə köçdükdən sonra müxtəlif tayfalar və qəbilələr birləşməyə başlayır ki, daha güclü birliklər yaranır bu nəticəsində və burada yaşayan bəzi Azərbaycan ərazisində yaşayan bəzi tayfa və qəbilələr isə bu demək bu köçüb gələn çoxsaylı etnoslarla qarışmamaq üçün bölünmə halına gəlirlər və yaxud da ki, çalışırlar kənarda qalsınlar. Misal üçün, Xınalıqlar. Bu gün Azərbaycanda Xınalıq kəndində yaşayan etnos ayrıca bir yəni etnosdur. Onun tam şəkildə eyniləşdirmək olması ki, bunlar Azərbaycan türkləridir, Talışdır, Ləzgidir və yaxud da hansısa başqa bir qrupdur. Yəni bunlar ayrıca bir etnosdur, Xınalıq etnosu. Onların çox özünə məxsus dili var, çox özünə məxsus mədəniyyəti var, özünə məxsus mifləri var. Yəni əgər nə vaxtsa Xınalığa getsəz, özünüz buna şahid edə bilərsiniz. Yəni çox fərqlənir tipik Azərbaycan mədəniyyətindən və yaxud da ki, yəni bu xırda bir bölünmədir. Və yaxud da ki, Talışları deyə bilər ki, Azərbaycanın Türkmənçay-Gürcüstan müqavilələrindən sonra bir hissəsi Azərbaycan xanlıqlarının İranın nəzarətinə keçəndən sonra Rusiyanın nəzarətinə keçən və İranın nəzarətinə keçən iki əsas millət, daha doğrusu iki əsas xalq, Azərbaycan türkləri və Talışlar iki yerə bölünür. Yəni hər ikisinin bir hissəsi Cənubi Azərbaycan, yəni İran ərazisində İrana tabi olan xanlıqlarda qalır. Digər hissəsi isə şimalda Rusiya Çar İmperiyasının, Çar Rusiyasının tərkibində olan xanlıqlarda qalır və bunun da nəticəsində bölünmə baş verir. Yəni daha böyük olan etnik bölmə, daha kiçik olan xırda etnik bölmələrə ayrılır. Yəni bildiyiniz kimi həm Talışların, həm də Azərbaycan türklərinin yəni türklərin ümumiyyətlə Azərbaycan türklərinin böyük əksəriyyəti orada yaşayır. Talışların da hardasa yarı bayarısı az qala, yəni həmin o İran ərazisində yaşayır. Makroetnik vahidlər də var ki, bu isə bir neçə əsas bölmələri özündə birləşdirən etnik birliklərdir. Buna nə aid eləmək olar? Bugünkü millət anlayışı, yəni müasir dünyada mövcud olan etnik millət anlayışı məhz bir çox etnik birlikləri özündə birləşdirmək məqsədi daşıyır. Yəni iqtisadi birlik şərtləri üzərindən insanların vahid bir etnik birlikdə ifadə olmasını təklif edir. Misal üçün, 90-cı illərdə Azərbaycanda Azərbaycançılıq ideologiyası geniş şəkildə yayılmağa başladı. Bu da Azərbaycanın yeni reallıqlarla bağlı idi. Təbii ki, 90-cı illərin əvvəllərinin, əgər bu barədə məlumatınız varsa, Azərbaycanda çoxsaylı separatçı münaqişələr yaranır, ləzgilər, talışlar və digər millətlərin nümayəndələri öz müstəqilliyini elan etmək istəyirlər. Bildirilir ki, yəni heç bir formada, əgər bu da Azərbaycanın siyasəti ilə bağlıdır ki, çünki əgər məlumatınız varsa, 90-cı illərin əvvəllərində Azərbaycanda hakimiyyətə gələn partiyalar bir qayda olaraq Türkiyə yönümlü siyasət həyata keçirirdilər ki, bundan əsas olaraq Azərbaycan dilinin adı dəyişdirilib
Azərbaycan türkçəsi türk dili kimi qoyulmuşdu və Azərbaycanın adını dəyişdirilməsi ətrafında müzakirələr gedirdi hətta. Buna görə də yəni qeyri-türk mənşəli Azərbaycanın tərkibində yaşayan böyük etnoslar, yəni faşist bir rejimində yaşanmaq üçün çalışırlar ki, bu formada öz müqəddəratlarını təyin eləsinlər və əlbəttə ki, burada kompromisə gəlmək mümkün deyildi. Ona görə də onlar öz müstəqilliklərini elan etməyə cəhd göstərdilər və nəhayət 93-cü ildə Azərbaycanda hakimiyyətdə dəyişikliyin baş verməsindən sonra bu istiqamətdən, yəni bu türkçülük istiqamətindən vaz keçilir Azərbaycanı qorumaq üçün. Çünki müharibədə baş verir Qarabağda və bütün bunlar əlbəttə ki, yəni onsuz da zəif olan, iqtisadiyyat zəif olan bir ölkəni tamamilə parçalayır və baxmayaraq ki, 90-cı illərin əvvəllərində bu Türkiyə ilə yaxınlaşma olur, lakin bu iqtisadi üstünlüyə heç cür çevrilmir və buna görə də demək belə bir qənaətə gəlinir ki, Azərbaycanda yeni bir ideologiya yaratmaq lazımdır. Azərbaycançılıq ideologiyası bu da demək ki, Azərbaycanda yəni müxtəlif etnik birliklərdən olan insanlar, talışlar, ləzgilər, qaqavuzlar, saxurlar, ingiloylar, Azərbaycan türkləri və digər etnik müxtəlif etnoslar nümayəndələri vahid bir millət olan Azərbaycan millətinin tərkib hissəsi kimi özünü xarakterizə eləsinlər ki, bu da separatçılıq meyllərinin qarşısının alınmasına vahid bir ölkədə birgə yaşayışa xidmət edə bilərdi və etmək məqsəd daşıyırdı. Yəni, məhz Azərbaycançılıq ideologiyasının yaranması da bu məqsədə xidmət edir ki, bu da demək 93-cü ildə hakimiyyətə yeni gəldikdən sonra Heydər Əliyevin irəli sürdüyü bir yanaşma idi. Amma qeyd eləmək lazım ki, həmin dövrdə yəni sonradan onun mövqeyini dəstəkləyən bir çox şəxslər, istər Səlimxan Yaqub, Bəxtiyar Ravzadə, yəni həmin dövrün Azərbaycanın ən tanınmış adamları belə, Vaqif Səmədoğlu, yəni bütün bu ən tanınmış adamlar belə bu ideyaya qarşı çıxış edirlər və bildirirlər ki, Azərbaycanda da türklər üstünlük təşkil etdiyinə görə yox, elə dilin adı da türk dili qalmalıdır, ən pis halda Azərbaycan türkçəsi olmalıdır. Uzun sürən debatların sonunda yəni belə bir nəticəyə gəlinir ki, yox, daha yaxşı variant olar ki, əgər millətin adı Azərbaycan dili olacaqsa, onun dili də Azərbaycan dili olsun. Yəni bunu ona görə danışıram ki, bu ayrı-ayrılıqda başa düşəsiz ki, etnos nədir, etnik vahid nədir və makroetnik vahid nədir. Yəni ən etnos deyəndə nisbətən iri etnoslar nəzərdə tutulur. Yəni Azərbaycan türkləri, talışlar, ləzgilər, qaqavuzlar, ingiloylar və s. Etnik, elemental etnik vahidlər və yaxud da ki, mikro etnik, yəni mikro xırda deməkdir, yəqin məlumatınız var. Mikro etnik vahidlər deyəndə coğrafi şərtlərdən, iqtisadi şərtlərdən, digər şərtlərdən asılı olaraq yəni bölünüb xırda hala gəlmiş və digər etnik tərkiblərdən, etnoslardan ayrılıb yaşayan etnik vahidlərdən söhbət edir ki, burada dediyimiz kimi xınalıqlar və digər xırda-xırda etnoslar aid, hansı ki, 1000, 2000, 3000, 4000 adamdan ibarətdir tərkib və yaxud da ki, Dağıstanda həddən artıq çox sayda, yəni bu cür etnoslara həddən artıq çox sayda rast gələ bilərsiniz. Yəni, Dağıstanda 40-dan çox iri etnos var və 120-yə yaxın müxtəlif xırda etnoslar mövcuddur. Tək Dağıstan Çeçenistan ərazisində, yəni Şimali Qafqazda belə deyək, o dağlıq regionuna görə olub ki, yəni əsrlərlə yolun olmadığı, yolların çəkilmədiyi yerlər olub və həmin ərazilərdə sivilizasiyadan kənar şəkildə, yəni müəyyən qrup insanlar yaşayıblar ki, ayrıca bir dilləri formalaşıb, onların ayrıca mədəniyyətləri formalaşıb və yəni ayrıca bir etnos kimi onlar formalaşıblar və bu günləri yalnız 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində yəni hər yerə yolun çəkilməsi və xüsusən də SSR-nin qurulmasından sonra elektrikləşdirilmənin aparılmasından məlumat, informasiya bazasının yaradılması, təhsilin yaradılması bütün bunların nəticəsində yəni həmin o etnoslar sivilizasiyaya çıxış əldə ediblər ki, yəni mikroetnik vahidlər bunun nəticəsində həmin o mikroetnik vahid olmaqdan çıxıblar və dediyimiz ki, makroetnik vahid isə bütöv milləti ifadə edir ki, bir neçə əsas bölmənin, bir neçə əsas etnosu özündə birləşdirən etnik birlikdir. Bura Azərbaycançılıq ideyası dediyimiz kimi aiddir və yaxud da ki, Atatürkün vaxtında Türkiyədə həyata keçirilən türkçülük anlayışı, yəni Atatürkün türkçülük anlayışı yer gəlmişkən milliyyəti türkçülükdən fərqlənir. Atatürkün türkçülük ideologiyası Türkiyədə yaşayan bütün
milletlerin bir, yani Azerbaycansızlıkla eyni şey, Heydar Aliyev oradan götürüb, yani Atatürk'dən götürüb bu deyanı. Yani bütün birliklerin, Kürtlerin, Ermenilerin, bütün Türkiye arasında yaşayan ne kadar milletler varsa, hamısının yani birliğini ifade edir. Yani o Azerbaycansı, bugünkü Azerbaycansı ideologiyasına neyini? Veyahut da ki, müxtəlif Skandinav ölkəlerində belə bir ideologiya var idi. Skandinavçılıq ideologiyası ki, yani hansı Skandinav milletine aid olmasına, xalqına aid olmasına asıl olarak hamısı eyni Skandinav dövlətinin əsasını təşkil edəsinlər. Xüsusən 20-ci ildə hətta Finlandiyada ayrıca bir böyük Finlandiyasılıq konsepsiyası var idi ki, bu da Pribaltika ölkələrini, yəni Baltikanı ölkələri, Rusiyanın bir hissəsini əhatə edən bir ideya idi. Yəni bir çox ölkələrdə German tayfa, Alman, böyük Alman dövlətinin yayılması ideyası var ki, o da Almançılığı ifadə edirdi. Yəni bu kimi müxtəlif ideyalar 20-ci əsrdə xüsusən geniş yayılıbdır. Və digər iki rus müəllifi isə Bruk və Çebaksarovun adını çəksək, onlar bura həm də meta etnik birliklər anlayışını daxil edirlər, yəni fövqəl etnik birliklər. Bura etnoslar, belə etnoslar, lingvistik, yəni dil məsələsi, mədəni təsərrüfat məsələsi, dini, siyasi birliklər, dövlət birlikləri və s. aid olunurdu. Yəni bir-birinə fərqləndirilir bu cür elementlər və qeyd etmək lazımdır ki, qərb ədəbiyyatlarında da etnik birliklər problemi ümumiyyətlə daha az araşdırılıb. Yəni qərbdə, Avropada bu milli etnik birlik məsələsinə Rusiya ilə müqayisədə çox az şəkildə diqqət yetirilibdir və daha çox, yəni xüsusən SSR dövründə Rusiyada araşdırılmış bir məsələ kimi biz bunu fərqləndirə bilərik və etnik birlik deyəndə adətən insanların tarixən yaranmış sosial qruplaşmasının forması nəzərdə tutulur və belə birliyin yaranmasında əsas şərtləri kimi ərazi və dil birliyi çıxış edir. Yəni əgər bir ərazi yaşayırlarsa insanlar təbii olaraq artıq müəyyən bir müddətdən sonra onların arasında ortaq bir dil yaranacaq və bu dildə danışmaq tələbatı ortaya çıxacaq və burada əlavə bir şərt kimi, əlavə bir faktor kimi müəyyən mərhələrdə din birliyi də çıxış edə bilər. Ki, yəni dinin də eyni olması bəzən birləşdirici amil rolunu oynaya bilər. Xüsusən bu xristianlığın Avropada yayıldığı əgər dövrlərə nəzər salsaq görə bilərik ki, Böyük Britaniyada bir çox tayfaların, qəbilələrin birləşib, yəni güclü dövlət yaratmasına çox böyük rol oynayıb və yaxud da ki, əgər Ərəb xilafətinin necə daha böyük əraziləri öz ətrafına birləşdirməsinə nəzər salsaq görə bilərik ki, yəni də burada din amili çox aparıcı rol oynayırdı. Yəni məhz din ətrafında bu birləşdirmə siyasəti həyata keçirilirdi. Bəzən isə irqi xüsusiyyətlər də çox böyük ölçüdə, yəni dövlətlərin etnosların birləşdirilməsində müəyyən rol oynayırdı və həmçinin keçid zonalarındakı proseslər, yəni metislərin yaranması, digər qarşıq irqlərin, qarşıq millətlərin yaranması etnosların formalaşmasına müəyyən təsir göstərirdi. Xüsusən Braziliyada, Kubada, Latin Amerikası ölkələrində bu vəziyyət daha geniş şəkildə özünü göstərir. Etnogeniz, yəni etnosun formalaşması çox uzun bir prosesdir və buna etniki birliyin yaşadığı ərazinin təbii mühiti də təsir göstərir və nəticədə də etnik birliyə xas olan maddi, mənəvi, mədəniyyət, məişət, bir sıra psixoloji xüsusiyyətlər əmələ gəlir və etnik özündək formalaşır, ümumi bir ad yaranır. Buna etnonim deyirlər və bütün bu qeyd olunan xüsusiyyətlər də məhz bəhs etdiyimiz etnik birliyin mühüm əlamətləridir. Yəni ərazi, bəzən din, bəzən irq, bəzən keçid əlamətləri və s. kimi xüsusiyyətlər, yəni bunlar hamısı demək etnik birliklərin əsas mühüm əlamətləridir və ən əsas vacib faktor isə bugünkü, yəni 21-ci əsrdə ən vacib amil rolunu məhz iqtisadi amil oynayır. Yəni iqtisadi amil şərait yaradır ki, etnik birliklər həmin o bayaq dediyimiz böyük makro etnos kimi mövcud ola bilsin. Çünki bu birlik olmasa, əlbəttə ki, çox qısa zamanda həmin o demək böyük makro etnikin xırda etnoslara parçalanması prosesi baş verər. Və iqtisadi proseslərin təbiətindən asılı olaraq da etnosların dəyişikliklərə uğraması, deformasiyaya uğraması baş verə bilir. Misal üçün, bildiyiniz kimi son yaranan dövlətlərdən biri Kosova dövlətidir. Kosova dövlətinin yaranması, yəni ilk növbədə onun yerləşdiyi ərazidə
iqtisadi birliyin tam şəkildə təmin olmamasıdır. Yəni belə deyək, Serbiya ərazisində və qonşu ərazilərdə Şimali Makedoniya, yəni əvvəlki Makedoniya ölkəsi, yəni bu kimi ölkələrdə, yəni bu Kosovanı əhatə edən ölkələr, Albaniya, bu ölkələrdə bazar elə bir formaya malikdir, yəni iqtisadi bazar elə bir formaya malikdir ki, Kosovo ərazisində yaşayan millətlər onun ən pis, yəni orada vəziyyət o qədər pis ki, onlar artıq başa düşürdülər ki, müstəqil bir dövlət yaratmadan bu yəni tamamilə müflis ola bilərlər, yaşamaq çətindir və buna görə də əlbəttə ki, yəni bu iqtisadi amillərdən çıxış eləməklə ilk növbədə pragmatik yanaşmaqla milli müstəqilliyin yaradılması üzərində düşünməyə başladılar. Və yaxud da ki, əgər yəni deyə bilərik ki, niyə misal üçün bugün Azərbaycanda və yaxud da ki, Rusiyada və yaxud da ki, Türkiyədə yaşayan müxtəlif iqtisadi, müxtəlif etnik birliklər öz azadlıqlarını bu və ya digər dərəcədə tələb edirlər. Yəni nəyə görə misal üçün kürdlərin azadlıq tələbləri Azərbaycanda, Rusiyada və yaxud da ki, digər ölkələrdə yaşayan etnik etnoslardan daha böyüksünü təşkil edir. Bu da ilk növbədə iqtisadi amillərlə bağlıdır. Yəni kürdlərin azadlıq tələbi 19-cu əsrə qədər gedir çıxır ki, bu da 19-cu əsrdə kürdlər Osmanlı İmperiyasının tərkibində ermənilərlə yanaşı ən çox istismara məruz qalan millət kimi fərqləndirilirlər və bu səbəbdən də onlara qarşı olan bu fərqləndirmə onlarda artıq müstəqil ən azı mədəni muxtariyyətin yaradılması tələbinə gətirir çıxarır. Daha sonra bu iqtisadi tələblərin daha da çətinləşməsi, iqtisadi şərtlərin çətinləşməsi dövlət iddiasına çevrilir və xüsusən də müasir Türkiyə reallıqlarında belə bu kapitalist bazarın Türkiyənin bütün ərazisində eyni dərəcədə fəaliyyət göstərməməsi gətirib ona çıxarır ki, hələ də bu tələblər aktual olaraq qalmaqdadır. Yəni bu gün əgər tutaq ki, Azərbaycanda onun hansısa regionunda şərtlər yenidən çox ağırlaşsa, iqtisadi şərtlər tamamilə dözülməz olsa və orada hansısa bir xırda etnos belə, xırda bir birlik forması belə yəni mövcudsa, təbii olaraq onlar da artıq ərazi bütövlüyü iddialarına qarşı çıxış eləməyə başlayacaqlar və 21-ci əsrin reallıqlarında yəni əsas məsələni məhz iqtisadi amillər oynayır. Çünki qloballaşmanın həyata keçirilməsi şərtlərində milli amillər bir çox hallarda artıq pozulur. Hətta dövlət daxilində milli əlamətlər, yəni aradan qalxmağa başlayır. İnternet, qlobal ticarət, bütün bunlar gətirib ona çıxarır ki, insanlar təbii olaraq öz milli xüsusiyyətlərindən daha çox qlobal xüsusiyyətləri daşımağa başlayırlar. Qlobal özü isə, yəni qlobal deyəndə, yəni o dəyərləri translyasiya edən kimsə, misal üçün İngiltərəsə, Amerikasısa, İspaniyasısa və s. kimsə, yəni o dəyərlərin daşıyıcı, təbliğatçısı, propagandisi məhz onun dəyərlərini daşıyıcısına çevirməyə başlayır insanlar. Bunun da nəticəsində həmin o qloballaşma prosesi bu milli sərhədləri bir çox ölçüdə pozur, amma təbii ki, yəni bunun tam pozulması bir qədər çətin məsələdir. Yəni bu çox uzun bir mərhələdir, uzun bir dövrə hakimdir. Salam aydın. Üzr istəyirəm, sizi kesirəm, gec gəldiyim üçün üzr istəyirəm. Sizi də yoxlayaq. Demək, burada Səbinə. Səbinə. Mənim internet zəifdir, donur, ona görə çıxıb bir dəmir. Gəldim, düzəldi internet. Nurlan. Bayramov Nurlan. Orada. Rüstəm. Orada. Kübra. Burada. Bilgün. Məlim, Elgünəm də zəncəliyində, təzənə at deyə deyir. Elgün. Əliyev Əli. Əliyev Əli.
Elgün. Mikail. Halim buradayım Halim. Teams programı attığı sonra giremedim ona göre. Mikail İmanoveli. Fidan İsmailova. Burada. Abdülhafiz. Burada. Ağamir. Burada. Zaman. Burada. Meherli Fidan. Burada. Aynur. Geç. Günay Mehmetova. Mirzeli. Burada, burada. Nurazade Nazirin. Burada. Aydan. Rezabli Aydan. Burada, burada. Rüstemova Nazirin. Burada, burada. Şamil. Burada. İsmail. Burada. Sevinç. Burada. Aliyev Ali. Ali, benim adım çektir. Kimdir sorsan? Ali ve Ali. Ali bayaqdan 3 dəfə sizin adını saymışam elə. Başım qarışıqdı, Yasin deyəm. Başın sağ olsun. Sağ olun, mənim sağ olun. Danışılanlarla bağlı sorulan var. Demek dediğimiz kimi bütün bu sadadığımız xüsusiyyətlər, bütün bu sadadığımız nüanslar, elementler, bütün bunlar etnik birlikleri yaradan onların əsas xüsusiyyətləridir və əlamətləridir belə deyək. Və yeni yaranan etnik birliklər özünü bir neçə yolla formalaşdırırlar. Bunlar etnik zəhətdən oxşar nigah bağlamaqla yeni nəsillərə dil, mədəniyyət, adət-ənənə, müxtəlif etnik orientasiyanın ötürülməsi və s. vasitəsilə və özünün tarixdə yerini daha sabit eləmək üçün etnik birlikləri həm də öz ərazilərinin daha vahid şəkildə formalaşmasına, yəni dövləti yaratmağa çalışırlar, cəhd göstərirlər. Düzdür, bəzi etnik tərkiblər tarixən bundan nail ola bilirlər. Digərləri isə bir çox hallarda nail ola bilmirlər və yaşadıqları, yarandıqları dövlətin ərazisində istismara məruz qalıblar və yaxud da ki, onun, uzun müddət onun tərkibində azadlıq mübarizəsi apararaq sonda azadlıq qazanmağa nail ola bilirlər və zaman keçdikcə də etnik birliklərin ayrı-ayrı hissələri özləri ərazi bütövlüklərini itirə bilirlər. Və eyniylə də bu birliyin üzvlərinin müəyyən təbii, sosial, iqtisadi, siyasi şərait əldə eləməsi, öz dil, məişət, mədəniyyət
kimi əlamətlərini itirməsi mümkündür. Amma bu heç də etnik özünü dər ki, onu bir şeyim şəkildə çıxış edən əlamətləri, xüsusiyyətləri saxlayaraq öz etnik mənşəyin təsdiqlənməsi yaşatması deməkdir. Buna da bayaq dediyimiz kimi, misal üçün İran ərazisində yaşayan Azərbaycan türklərini və talışları misal göstərə bilərik ki, tamamilə fərqli bir dövlətin tərkib hissəsi kimi yaşamaqlarına baxmayaraq, orada yaşayan həm talışlar, həm də türklər hər biri öz demək tarixən formalaşmış mədəni mənəvi xüsusiyyətlərinə, məişət xüsusiyyətlərinə müəyyən qədər dilinə sadiq qalmağa çalışırlar. Amma buna baxmayaraq yaşadıqları cəmiyyətin də bir çox xüsusiyyətlərini özündə daşıyırlar. Yəqin ki, İranda olanınız varsa aranızda, orada yaşayan Azərbaycanlılarla Azərbaycanda yaşayan Azərbaycanlılar arasında fərqləri hiss etmək yetərincə asandır. Yəni bu dərhal gözə çarpır və bu da əlbəttə ki onların başqa ölkədə yaşaması ilə izah olunur ki, yəni müəyyən bir etnosdan olan şəxslər başqa bir əraziyə, dövlətə birləşdirir. Təbii ki, bu cür hadisələr baş verir və əgər bu proses yəni 100 ildən, 200 ildən sonra nəzər salsaq və orada yaşayan insanlarla burada yaşayan eyni etnosun tərkib hissələri birləşməsə, təbii olaraq bu fərqlər yalnız artmağa davam edəcək. Yalnız artmağa davam edəcək və get-gedə daha da artacaq təbii olaraq. Baxmayaraq ki, indi bizə bu, yəni indi bizim onu başa düşməyimiz çətin məsələdir. Çünki indi yəni bizə elə gəlir ki, internet və s. var deyə bu proses oxşar şəkildə davam edir. Amma halbuki, yəni böyük əksəriyyət üçün bu prosesin tamamilə başqa formada reallığı mövcuddur. Və etnik birliklərin təsnifatının əsasını onların bütün əlamətləri birlikdə təşkil edir. Yəni, həm dil, həm ərazi, həm mədəniyyət parametrləri, həm həmin o birliklərin sayı, onların yaşı, yəni nə qədər uzun müddət mövcud olması, onların cinsi, onların tərkibləri, onların sosial sinfi strukturu, onların eyni zamanda digər əlamətləri təşkil edir və bu xüsusiyyətləri təhlil edərkən həm bayaq sadadığımız iki üsuldan, həm diaxronik, həm də ki, sinxronik yanaşmadan istifadə etmək lazımdır. Və etnoslar o cümlədən də müəyyən irqi əlamətlərə də malikdirlər. Yəni, müəyyən etnoslara fikir versək, misal üçün, ləzgilərə, talışlara, qaqavuzlara, Azərbaycan türklərinə, yəni onların arasında fərqlərin olması aydındır və bu fərqlər də həm dəridə, həm saçda, həm göz bəbəyinin rəngində, başın, üzün formasında, bədən quruluşuna və s. özünü göstərir və bunları irqi antropologiya öyrənməklə məşğuldur. Antropologiya analizə bir qanadıdır. Amma sosial fəlsəfə tarixində bir çox filosoflarda bu irqçiliyi ilə bağlı olan məsələlərə heç də bir mənalı münasibət göstərmirlər və bəzi filosoflar hesab edir ki, bu əlamətlərin xalis irqçiliklə heç bir əlaqəsi yoxdur. Çünki irqçilik insanların ictimai mahiyyətini onların bioloji irqi əlamətlərinə müncər eləmək kimi ifadə olunur. Yəni, insanların ictimai əlamətləri belə başlanır irqçiliklə izah olunmağa və bundan nəticəsində dırnaqarası ali və dırnaqarası aşağı irqlərin mövcudluğu başlıca cəhət sayılmağa başlanır ki, xüsusən də 19-20-ci əsrlərdə bu cür yanaşmalar geniş vüsət almışdır. Misal üçün, 19-cu əsrdə yaşayan İtalyan biologu, antropologu Lombroso hesab edirdi ki, insanın üzünün quruluşuna baxıb, onun cinayətkar olub-olmamasına qərar vermək olar və əgər onun üzünə əsasən artıq onun cinayətkar olduğunu müəyyənləşdirmək olursa, artıq onu elə uşaq ikən götürüb basmaq lazımdır həbsxanaya və öldürmək lazımdır ki, gələcəkdə bu adam cinayətkar olmasın. İndi də hətta belə yanaşmağa gələ sürən var. Elə İtaliyada bir qrup və Amerikada bir qrup alimlər var ki, deyirlər ki, insanın DNA testinə əsasən onun cinayətkar olub-olmadığına qərar vermək olar və ona görə də o insanı artıq elə ana bətnindəykən öldürmək lazımdır ya da doğulan kimi onun hansısa formada cəmiyyətdən təcrid eləmək lazımdır, imkan vermək lazımdır. Cəmiyyətdə bu insanlar, yəni insanın sosial cəhətini tamamilə inkar edən baxışlar hələ də var və yaxud da ki, yəni hamımıza məlum olan faşist nəzəriyyəni bilirik ki, orada da ali irqlər, ari irqinin aliliyi, digər irqlərin aşağı olması haqqında müxtəlif fikirlər var. Əgər aranızda mənim mübarizəm, Mein Kampf oxuyan varsa, orada da görə bilərsiniz ki, Slavyan irqləri, Türk irqləri haqqında necə aşağılayıcı müxtəlif yanaşmalar mövcuddur və bunda fonda ari irqinin ali bir irq olması haqqında, yəni almanların və hindlərin ali bir xalq olması haqqında konsepsiya irəli sürülür.
Amma təbii olaraq bunun heç bir yerinə əsas. Bu da əslində yenə də gedir 19-cu əsrə çıxır. İlk dəfə neçə şey, ilk dəfə yox, amma ən məşhur, yəni bu barədə danışan 19-cu əsrdə danışan filosof Nietzsche-dir. Yəni bir çox hallarda heç kim bu barədə demir, yəni Nietzsche haqqında danışanda, amma əslində Nietzsche-nin yaradıcılığında açıq şəkildə, yəni xüsusən son dövrünün əsərlərində açıq şəkildə Alman mədəniyyətinin üstünlüyü, Alman irqinin, Alman millətinin fövqəli təbiiliyi və s. haqqında fikirlər irəli sürülür. 20-ci əsrin əvvəllərində isə Birinci Dünya müharibəsində məğlub olduqdan sonra Almaniya həmin o əziklik sindromu, belə deyək, bundan çıxış yolu görmək üçün, qisas hissini həyata keçirmək üçün bir çox Alman filosofları 20-ci əsrin əvvəllərində xüsusən Oswald Spengler'in adını çəkə bilərik, məşhur Almanyası Thomas Mann'ın adını çəkə bilərik. Yəni, Thomas Mann hətta ədəbiyyat sonra Nobel mükafatını almış adamdır. Yəni, açıq şəkildə onların belə bir formalaşdırdıqları konsepsiya var. Konservativ inqilab. Yəni, faşizm əslində məhz onun əsasında, onun ladında, bu növrəsində formalaşır. Yəni, onlar Nietzsche-nin elementlərini, bir çox elementlərini götürürlər, istifadə edirlər və bizə məlum olan Alman irq anlayışını formalaşdırırlar. Və əslində sonralar həmin o Türkiyədə, Rusiyada yaranan o slavyanofil və millətçi türkçü ideyalarının əsasında məhz bu faşist konsepsiya dayanır. Yəni bir irqin digərlərinə üstün olması haqqında konsepsiya və əlbəttə ki, bunun heç bir elmi əsası yoxdur. Yəni DNT-si etibarilə bütün irqlər birinin digərinə üstün olmasına aid, yəni heç bir elmi fakt yoxdur ortalıqda. Və bir qayda olaraq, yəni işçiliyin əsasında qeyri-elmi müddəyə dayanır ki, insanların sosial cəhəti önəm kəsb eləmir. Önəmli olan onların demək, bioloji nöqtəyə nəzərdən hansı etnik birliyin üzvü olmasıdır. Və etnos haqqında özünə məxsus təlim yaratmış şəxslərdən, mütəfəkkirlərdən biri də məşhur Sovet etnoloqu və tarixçisi Lev Gumilyovdur. Yəni yeganə demək, nadir etnoqraflardan biridir ki, ümumiyyətlə, bütün dünyada hələ də aktual şəkildə öyrənilməkdə davam edir və onun Yer kürəsinin biosferi və etnogenezi adlı bir əsəri var. 1989-cu ildə yazıbdır və bu əsərdə hər bir etnosun yaranması və inkişafını sırf sonra baxımdan izah etməyə çalışır. Haradasa Montesquieu kimi və Gumilyov etnosların fərqlərini müxtəlif amillərlə əlaqələndirir. Bura irqdə, dildə, dində, təhsildə yox. İlk növbədə landşafta uyğun şəkildə fəal adaptasiyanı, yəni uyğunlaşmanı davranış stereotiplərində görür və qeyd edir ki, antroposferin inkişafı tarixi prosesdir və ona görə də etnoloq tarixi coğrafiyanı öyrənməlidir. İlk növbədə yəni etnologiya ilə məşğul olan adamlar, müxtəlif millətlərin, etnosların tarixini öyrənən adamlar ilk növbədə coğrafiyanı, landşafı öyrənməlidir. Və insan nəslində təkamülü spiralvari təkanlar şəklində həyata keçirilir və etnogenez prosesdə biosferin, canlı maddənin enerjisinin qısa müddətli alışması partlayış nəticəsində yaranır və təxminən 15 min ərzində bu təkanın inkişafı bu təkanın inkişafına başlayan iki əsas səbəb var. Bunlardan birincisi pasiyanar gərginliyin ölçüsü və dəyişilməsinin istiqamətidir. Yəni insan fəaliyyəti ilk növbədə təsir göstərir. Pasiyanarlıq nəzəriyyəsi insan fəaliyyəti haqqında nəzəriyyədir. Və insan fəaliyyətinin dəyişilməsi ilə insanların davranışının dəyişilməsindən söhbət gedir və digər bənd isə digər etnoslara aid olan münasibətlərin xarakteridir ki, bu da dostcasına və yaxud düşməncəsində münasibətin göstərilməsindən asılı olaraq onlarla qonşuluqda yaşayan millətlər, etnoslar tarixən dəyişikliyə məruz qalırlar. Və Gumilyovun fikrincə etnogenezin iki vəziyyəti mümkündür. Ancaq pasiyanar təkanın üstlüyü və bir də qeyri-sabit tarazlıq vəziyyəti. Buna homostaz vəziyyətdə deyir Gumilyov. Və üstlük dövrü bitəndən sonra əmələ gəlir məhz bu qeyri-sabit tarazlıq vəziyyəti. Və bildirir ki, qeyri-sabit tarazlıq dövründə də müəyyən dəyişiklər baş verir. Etnosun müqaviməti azaldıqsa, ətraf mühitə təsiri artmağa davam edir. Yəni, etnosun müqaviməti deyəndə onların birlikdə sıx şəkildə yaşamağını ifadə edir ki, yəni bu müqavimət azalanda ətraf mühitə təsir artır, çünki daha çox əraziyə yayılırlar və daha çox təbiətə təsir etmək məcburiyyətinə qalırlar və
etnos yarandığı andan sistemi yaratmalıdır, öz üzvləri arasında funksiyaları bölməlidir, yoxsa qonşular tərəfindən məhv edilə bilər ki, bəşər tarixi ərzində minlərlə, on minlərlə müxtəlif etnos məhbusları aradan qalxıbdır, məhv olubdur və özünü qoruyub saxlamaq üçün etnos sosial institutlar təşkil edir, müxtəlif sosial institutlar yaradır ki, sistem tezi ilə böyüyür, onun ərazisi genişlənir və etnos-daxili əlaqələr mürəkkəbləşir. Yəni, böyüdükcə əlbəttə ki, onun idarə edilməsinə, həyata keçirilməsi üçün müxtəlif strukturlar yaratmaq zərurəti yaranır və inkişafın gücü paskanarlıqdan, yəni insanın fəaliyyətindən əmələ gəlir. Və sistem artdıqsa da inkişaf üstlüyü də əmələ gəlir, etnos isə süquta doğru irəliləyir. Yəni, əgər etnos, millət inkişaf eləmək yolunda addımlar atmayacaqsa, elə olduğu nöqtədə sadalayacaqsa və yaxud da ki, onun müəyyən hissəsi köhnə dəyərlərə sadiq qalması aşacaqsa və irəliyə can atan hissələrinin inkişafa doğru səsləyən müqavimətinin qarşısını alacaqsa, əlbəttə ki, bu etnosun süquta doğru irəliləməsinə gətirib çıxaracaq və bəzən də sosial institutların özləri, yəni bu sosial institutların ömrü etnosların ömründən uzun olur. Məsələn, Roma hüququ. Roma hüququ bugün müasir hüququn əsasını təşkil edir, amma Roma dövləti yoxdur. Və Romada yaşayan həmin o eyni Roma etnosu yoxdur. Sadəcə İtaliya müxtəlif ərazilərində yaşayan müxtəlif milli birliklər var, etnoslar var və s. Və yaxud da ki, Latın dili. Latın dili hələ də yaşayır, amma Latın milləti deyilən bir anlayış, Latın etnosu deyilən bir anlayış mövcud deyil. Və etnosun inkişafı zaman etibarilə müəyyən qədər bənzətməli şəkildə Qumlu ifadə edir ki, tonqalın sönməyinə və yaxud da ki, yarpağın solmağına bənzəyir. Və yəni sönməyə başlasa bəzən daha cazibəli görünə bilər, amma əslində o sönmək mərhələsindədir. Və etnogenezin inkişaf mərhələləri davranışın mahiyyəti, təkanın başlanğıcı, hadisələrin inkişafının məntiqi ilə müəyyən olunur bu ölçüdə və hər bir etnik sistem bir neçə etnosdan, etnoslar öz növbəsində subetnoslardan, yəni ona tabi olan daha xırda etnoslardan ibarət ola bilər. Və etniki tarix isə belə sistemlərin qarşılıqlı təsiri və inkişafı tarixidir. Yəni, məhz bunu öyrənməklə məşğuldur və bu sistemlərin öyrənilməsində isə başqa bir rus alimi Bertalanffinin çox özünə məxsus rolu var. O, xüsusən qeyd edir ki, etnik tarix qarşılıqlı təsir və inkişaf tarixidir. Yəni, etnosların bir-birinə necə qarşılıqlı təsir və inkişaf etməsini öyrənməklə biz artıq etniki tarixi öyrənmiş oluruq. Və bu sistemlərin öyrənilməsində Bertalanffi ilə yanaşı, eyni zamanda Vernadsky də özünə məxsus bir fikir irəli sürür və qeyd edir ki, canlı maddənin biokimyəvi enerjisinə rolu haqqında ideyalara əsaslanmaq lazımdır. Millətlərin tarixini, etnosların tarixini öyrənməyə çalışarkən, yəni ilk növbədə məhz bu amilə diqqət eləməklə biz öyrənə bilərik ki, söhbət nədən gedir. Və millət dedikdə nə nəzərdə tutdu? Millət deyəndə kapitalizmdə əsas yer tutan etnik birlik formasından bəhs edirik və feodalizmlə kapitalizmə keçid dövründə əmtəənin münasibətləri dəyişilir, inkişaf edir, ayrı-ayrı təsərrüfat rayonları arasındakı iqtisadi pərakəndəliyin ləğv etdikcə insanların daha geniş miqyasla birləşməsinə tələbat yaradır və bu tələbat yeni, daha sabit birlik forması olan millətin yaranmasına gətirib çıxarır. Ki, bu ilk növbədə Hollandiya, Almanya, İngiltərə kimi ölkələrdə baş verir. Yəni, o ölkələrdə baş verən kapitalist inqilabların nəticəsində orada həm bu millət anlayışının formalaşması prosesi həyata keçirilir və millət kapitalizm cəmiyyətinin formalaşması dövründə qərarlaşmış bir tarixi formadır. Yəni, buna görə də misal üçün tutaq ki, Almanya milləti haqqında Eramızdan əvvəl 5-ci əsrə baxıb araşdırma eləmək olmaz. Yox, Azərbaycan milləti haqqında 5-ci əsrdə yəni Azərbaycan milləti axtarmaq və yaxud Manna dövlətində Azərbaycan milləti axtarmaq, yəni bu çox uğursuz cəhdlərdir. İndi tarix fəlsəfəsini biz 4-cü kursa keçəcəyik, əgər o dövrə qədər yəni bu fən qalsa proqramdan çıxarmasalar. Orada bu məsələlərə diqqət edəcəyik ki, tarixi müxtəlif dövrlərdə necə öyrəniblər, tarixin hansı formada öyrənilməsi mümkündür, niyə biz bugünləri Manna, Atropatena, Albaniya dövlətlərini Azərbaycan tarixini tərkib hissəsi kimi öyrənirik. Yəni, bu məsələlərin hamısına diqqət edəcəyik və bunun səhv
niyə səhv, niyə düz olmasını göstərməyə çalışacağıq. Və qeyd eləmək lazımdır ki, kapitalizm gecikatında iqtisadi mədəni əlaqələrin möhkənlənməsi nəticəsində bir çox xalqlar millətə çevrilir. Amma bəzi xalqlar da var ki, millətə çevrilmədən, yəni xalq kimi qala bilirlər və xüsusən də genetik baxımdan hətta tayfa kimi qala bilən ərazilərdə, yəni etnoslar da var və tayfa xalqdan, xalq isə millətdən əvvəl gəlir genetik baxımdan, amma heç də həmişə belə olmur. Yəni elə olur ki, bir ölkə daxilində xüsusən də Afrikada, Asiyada onların inkişaf eləmiş regionlarında bir-birindən yanaş şəkildə xalq da yaşayır, yəni yaşayırdı, tayfa da, millət də, bunlar üçü də birlikdə mövcud ola bilir. Təbii ki, olaraq 21-ci əsrdə buna rast gəlmək demək olar mümkün deyil. Və sırf qarşılıqlı təsir şəklində, yəni bunların mövcud olduğu 20-ci əsrdə şərtlər olubdur və millət, ümumiyyətlə, insanların elə bir nisbi sabitliyidir ki, orada vahid dil deyil, vahid ərazi və ilk növbədə bayaq dediyimiz kimi iqtisadi birlik mövcuddur. Məhz bu iqtisadi birlik əsası təşkil edir və xalqın ictimai psixologiyasında, mədəniyyətində, spesifik sənətlərində ifadə olunan ümumiliyə əsaslanır millət. Yəni, millət həcmisi daha geniş birlik formasıdır və keyfiyyətcə də xalqdan daha üstündür, daha yüksək bir sosial hadisədir və mürəkkəb daxili strukturu da var. Demək, millətin xalqdan daha mürəkkəbdir və millətin 4 əsas əlaməti var. 4 əsas əlaməti var ki, bunlar varsa biz onu millət adlandıra bilərik. Birincisi, ərazi ümumiliyidir. Bu əlamət mühüm rol ondan ibarətdir ki, böyük insan qrupları uzun illər ərzində məkan etibarilə bir-birindən ayrı şəkildə yaşasalar belə, eyni bir millətin mənsubiyyəti demək olar ki, aradan qalxır ayrı-ayrı ərazilərdə yaşayanda, amma eyni bir ərazidə yaşayanda isə öz-özlüyündə insanların vahid milli nisbət halında mövcudda o birləşməsi mənasını ifadə edə bilir. Misal üçün, Şərqi Slavyan xalqları keçmiş SSR-in ərazisində uzun müddət məskunlaşsa belə, Rus, Ukrayna millətlərinin formalaşması yalnız son əsrlərdə kapitalizm inkişafı nəticəsində baş verdi və Belarus millətinin təşəkkürü isə Sovet dövründə baş tutdu. Yəni, Sovet dövrü yaranana qədər Belarus adlanan bir etnos haqqında danışmaq mümkün deyil. İkinci əlamət dil ümumiliyidir və milli dil deyəndə ümumxalq danışıq dili, millətin bütün üzvlərinin başa düşdüyü və ədəbiyyatda möhkəm qərarlaşmış dildən söhbət gedir və yalnız bu səviyyədə götürüldükdə dil hansısa bir ümumilik, ümumi bir millətin tərkibinə aid edən hansısa bir belə deyək, amil rolunu oynamağa başlayır. Yəni, milyonlarla, 10 milyonlarla insanın birgə iqtisadi, siyasi, mənəvi həyatını təmin edə bilir və buna baxmayaraq dil amilini mütləqləşdirmək doğru deyil. Bəzən olur ki, belə deyək, bəzən olur ki, yəni, bir neçə xalq eyni bir dildə danışır. Misal üçün, ingilis dili tək ingilislərin yox, Şimali Amerikalıların, Yeni Zelandiyada yaşayanların vahid dilini təşkil edir və yaxud da ola bilir ki, Almaniyada, Avstriya xalqları, yəni Almaniyada da, Avstriyada da Alman dilində danışırlar. Və yaxud da ki, eyni dildə danışan İspanlar, Meksikalılar, Kubalılar, yəni bunlar hamısı İspan dilində danışır, Portuqaliyada və Braziliyada Portuqal dilində danışırlar. Yəni bunlar sübut edir ki, millətin dil ümumiliyi, ərazi ümumiliyi ilə ayrılmaz vahid bir-birlik kimi götürməməlidir. Və ən əsas əlamət haqqında danışdığımız kimi dəfələrlə iqtisadi amildir, iqtisadi həyatın ümumiliyidir. Və bu əlamət o demək deyil ki, işte, millətin bütün nümayəndələri eyni bir məhsul istehsalidir. Yəni, hamı tutaq ki, telefon istehsalidir və yaxud da ki, kitab istehsalidir. Yox, iqtisadi həyatın ümumiliyi ölkənin müxtəlif rayonları arasında təsərrüfat əlaqələrinin, təsərrüfat fəaliyyətinin ixtisaslaşdırılmasını, müxtəlif ərazi birlikləri arasında ticarət mübadilə əlaqələrinin möhkəmləndirilməsini və bu kimi əlamətlər əsasında, yəni vahid bazarın olması əsasında əmələ gəlir və buna görə də başa düşmək olar ki, kapitalizmin təşəkkül və inkişaf prosesində həm də millətin iqtisadi cəhətdən konsolidasiyası, yəni birləşməsi baş verir. Və nəhayət dördüncü əlamət kimi xalqın milli mentalitetində əksini tapan müxtəlif psixiki həyat tərzinin ümumi cəhətləri haqqında danışa bilərik ki, hər bir millətin əlbəttə müəyyən bir psixiki həyat tərzi var, yəni onun özünə xas olan müxtəlif psixi belə deyək, mental birləşdirici xüsusiyyətləri var
Yəni milli məişət xüsusiyyətləri var. Bu da insanların milli xisləti, milli vərdişləri, milli maraqları, milli mahnılar, rəqslər, folklor və s. Yəni milli deyəndə etnosa aid olan, yəni bu cür xüsusiyyətləri də özünü göstərir və yəni bu baxımdan da mentalitet baxımından etnosların bir-birindən fərqlənməsi mümkün, millətlərin bir-birindən fərqlənməsi mümkündür. Və millət yaradıcı əlamətlərdən danışanda, yəni milləti yaradan, formalaşdıran əlamətlərdən danışanda xüsusən də mənlik şüuru məsələsinə də diqqət etmək lazımdır. Onun məzmununda millətin şüurlu surətdə öz varlığını, etnik mənsubiyyətini dərk eləməsi əsas yer tutur. Yəni bütün bu sadaladığımız əlamətlərdən fərqli olaraq mentalitetdən, iqtisadi amildən, dil amilindən, ərazi amilindən fərqli olaraq yəni bu əlamət öz təbiətinə görə subyektiv xarakter daşıyır. Yəni bu səbəbdən də məhz ona bir çox hallarda o qədər də böyük diqqət ayrılmır. Yəni millətin bəzi hallarda çox mühüm göstərici sayılır və bəzi hallarda isə ümumiyyətlə belə bir göstərici sayılmır. Çünki ola bilər ki, misal üçün Azərbaycanda yaşayan bir insan və yaxud Rusiyada və yaxud Türkiyədə yaşayan bir insan Rus, Türk və yaxud Azərbaycanlı olmasına asılı olmayaraq özünü bu millətin nümayəndəsi yəni saymasın, özünü psixi olaraq, özünü belə deyək, amma baxımından, identiklik baxımından yəni hansısa bir digər mədəniyyətin tərkib hissəsi hesab eləsin və yəni bu mənlik şuuru ilə özünü Azərbaycanlı, Türk, Rus, İspan, Fransız və s. hesab eləməsin və bu da bir çox hallarda yəni, mənlik şuuru öz daxili məzmununa görə, strukturuna görə mürəkkəb vasitə sayılır məhz bu səbəbdən və bir sıra əlamətlər əsas yer tutur. Bu da hər hansı bir xalqın, hər hansı bir millətin öz keçmişinə münasibəti, öz keçmişinə bələdliyi, tarixi yaddaşı, milli ənənələrin, milli dilin qorunmasına olan qayğı, milli şərəf, milli ləyaqət və s. kimi hisslər var ki, yəni bu hisslər müxtəlif ölkələrdə müxtəlif xarakterə malikdir və bir qayda olaraq iqtisadi həyatın daha yaxşı olduğu yerlərdə bu milli heysiyyət daha arxa plana atılır və yalnız iqtisadi geriliyin olduğu ölkələrdə bir qayda olaraq milli mənlik şüuru ön plana çıxarılmasına daha çox üstünlük verilir. Və milli mənlik şüurun formalaşması da həm obyektiv, həm də subyektiv amillərin birgə təsiri altında baş verir və bununla bağlı da biz deyə bilərik ki, xüsusən də Azərbaycanda, misal üçün 91-ci ildən sonra milli mənlik şüurunda keyfiyyətsə dəyişiklik baş verir. Burada fərqli dəyərlər, fərqli yanaşmalar irəli sürülür və milli mənlik şüuru müəyyən qədər millətçiliklə əlaqələndirilir. Amma bu əlaqələri bəs adlandırmaq da doğru deyil. Yəni, milli mənlik şüuru mütərəqqi milliyyətçiliyi, yəni milli ləyaqətin spesifik varlığını qorumaq və s. kimi xüsusiyyətləri özündə birləşdirir. Yəni, insanların sırf hansısa bir millətdən olduğuna görə birləşməsini ifadə eləmir və müasir dövrdə etnik birliklərin inkişafı millətlərin, milli hərəkatların, milli özündəki formalaşması və inkişafı tarix kimi özünü göstərir. Yəni, müasir İctimai ideologiyada bir qayda olaraq millətçilik, beynəlmiləlçilik, kosmopolitizm kimi yanaşmalar var və müasir milli hərəkatlar da o cümlədən də etnik münaqişələrdə böyük təsir göstərən bu kimi əlamətlər, yəni müxtəlif millətlərin nümayəndələrinin, müxtəlif etnosların nümayəndələrinin özlərini fərqli şəkildə xarakterizə edə bilməsinə gətirib çıxarır və xüsusən də 21-ci əsrdə qlobal iqtisadiyyatın yaranması, qlobalaşmanın mövcud olması, 20-ci əsrdə yaranması, 20-ci əsrdə özünün ən böyük zirvəsinə çatması ilə, yəni kapitalizmin qlobal xarakter alması ilə, xüsusən kosmopolitizm geniş yayılır ki, bu da demək ümumi dəyərlərin hansısa bir ölkənin, yəni kapitalizmdə əsas ölkə hansıdır? Amerika. Yəni ona görə də Amerikan kinolarının, Amerikan musiqilərinin, Amerikan repinin, Amerikan mədəniyyətinin və s. ünsürlərinin bütün dünyaya yayılması, translasiya olması əslində bu tam olaraq kosmopolitizm deyil. Amma məhz bu formada təqdim olunur. Yəni bu kimi xüsusiyyətlər insanların 20-ci əsrdə tarixi birlik formalarına aid xüsusiyyət kimi xarakterizə edilir. Dərsimiz bu qədər. Əgər sualı olan varsa, buyurun, ünvanlaya bilərsiniz. Yox, əgər yoxdursa, dərsimizi yekunlaşdırıq.
Sağ olun. Dediğim kimi 4. seminar olacak. İndi hansı seminar mövzuya hazırlaşacak sonu bugün ərzində sizə bildirəcəm. Sağ olun. Sağ olun mənim. Sağ olun. Sağ olun. Bəsən. Bəsən.